Dünən mənim bir tələbəm, yanıma gələn, tələbəm demirəm hələ də, yəni ki, hələ ki bir ay tamam deyil. Mənim yanıma gəlir, mən heç ona yaxşı qızdır, deyirəm ki, yaxşı qızdır, çalışqan qızdır, belə iddialı qızdır, istəyir ki, hər şeyi öyrənsin. Bu mahnını da istəyirəm, müəllimə, bu mahnını da, dedim, maşallah, qız yaxşı oxuyacaq da. Baxırım, görürəm, dünənlərim çıxıb sizin Zaurun efirinə. Orada o qızdan gedir söhbət. Özü də mən o dəqiqə efirə zəh vurdum. Yəni, bir ay xahiş edirəm, mənim yanıma, bir ay gəlib dayanıbdır. Gəlmir yanıma. Artıq o sənətkar olub, bir aydan sonra. Mən məsələn ona irad tutdum. Çox istəyirəm ha Zəhranı. Yenə deyirəm, gözəl qızdır. Efirə yaraşan qızdır. Amma gözəlliyi o demək deyil ki, sən elə çıxıb oxumalısan, bir ay mənim yanıma gəlib, sən mənim tələbəm olmalısan. Sevinç Sarıyeva, Azərbaycan Respublikamızın, elə deyəcəm, həm xalq artisti, həm əməkdar artisti. Gözəl xanım, gözəl xanəndə, bir dənə siz. Sevinç xanım, qurban sizə, mənim sizə tövsiyələrim var, sizə və sizi kimi sənətkarlara, peşəkarlara. Siz yanınıza tələbə götürəndə, bir bunun tərcümeyi halına baxın da, bu adam kimdir, nəçidir, filandır, bunun bir musiqi təhsili varmı, hansısa musiqi məktəbini qutarıbmı, filan. 35-40 yaşında arvadları götürürsünüz, hazırlaşdırırsınız, efirə də çıxanda deyirsiniz ki, zəng vurdum efirdə, dedim ki, bu bir ay gəlib yanıma, sonra davam etməyib, yəni davamlı gəlməyib. Belə olmaz, əzizim, Sevinç xanım. Çıxır efirdə sizin adınızı çəkir, sizin adınızı hallandırır, sizin adınızdan istifadə edir. İnan Allaha ki, siz açıqlama verməsəydiniz, mənim sizə belə yerdən göyə qədər bir nifrətim olacaqdı, qəzəbim olacaqdı ki, Sevinç Sarıyeva, siz sıradan birisi deyilsiniz, belə adamlarla niyə çalışırsınız? O məclisdə, elə belə deyir məclisdə, o verilişdə Zabit Nəbzadə var idi, bizim böyük sənətkar. O da dillənmədi. Mənzura Musayeva çox qəribə bir açıqlama verdi. Əgər o dırnaq ustası kimi özünü doğruldubsa, demək müğənni kimi də yaxşı müğənni olacaq. Mənzura Musayeva, əzizlərim, bəsdirin. Bir baxın, görün kimi tərif deyirsiniz. Bu adam 3 ay, üzr istəyirəm, bu dırnaq ustasıdır. Dırnaq təmizləyəndir, nə bilim, pedikür, manikür, gəl belə danışaq da, dırnağı təmizləyənlər elə həm ayaq dırnaqları təmizləyirlər, həm əli də. İndi kimsə buna sponsorluq eləyib. Az idi bizim bu, o qədər belə qotur-moturlar dolub ki, səhniyə, TV-lərə. Az idi bu qotur-moturlar, yeniləri də axın eləməyə başlayıb. Ay kişilər, pulu belə şeyə buraxmayın da, qurban olum siz. Siz görürsünüz ki, bu müğənni ola bilməz. Gedin ailəniz üçün buraxın bu pulu, istifadə eləsinlər, alsınlar, qoysunlar. Evdə problem yaradırsınız, evə, ailəyə pul vermirsiniz. Bu adamı müğənni etmək istəyirsiniz. Azdır mı, yenə də deyirəm, qotur-moturlar, keçilər, bu TV-lərdə, bu səhnələrdə Azərbaycanı fırladırlar bu qotur-moturlar.